Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. 2 otağa düzəlmə bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilimizin giriş hissəsi təbii görürsünüz. Xoludur, çox geniş bir sahəsi var. Böyük bir mebel yığdıra bilərsiniz oraya üçün. Bu mənzil 56 kvadratdan ibarətdir. 2 otağa düzəldilib. Xırdalanda gözəl yerdə yerləşir, tam prospektin kənarında. Keçək otaqlarla bir tanış olar. Burada yerləşir mənzilin qonaq otağı. 2 otağa düzəldilib, bir otaqdan 2 otağa düzəlmə mənzildir. Geniş mənzildir, yaxşı mənzildir, mərtəbəsi də yaxşıdır. 16 mərtəbəli binada yerləşir. Bu mənzilin mərtəbəsi isə 9-dur. İdeal mərtəbədir, gözəl mərtəbədir. Burada yerləşir mənzilin mətbəxi, qonaq otağının qarşısına salınıb. Mətbəx mebeli yığdırmaq üçün belə bir yeri var. Baxışı həyətinədir. Keçək qonaq otağıyla tanış olaq. Burada sağ tərəfdə yerləşir yataq otağı. Yataq otağında ölçüsü çox yaxşıdır, genişdir. 56 kvadratdan ibarətdir bu mənzil və 57.000 manata təklif olunur. Yaxşı mənzildir, yaxşı təmir olunub, mərtəbəsi də yaxşıdır. Alıb yaşamağa da gözəl yerdir. İstəsəz yaxşı mülkdür, alıb kiraya da verə bilərsiniz. Mənzilin sistemi kombidir, sistem xəttləri çəkilib. Keçək mənzilin sanitar qovşağı ilə tanış olaq. Təmir yaxşı təmirdir, təmir olunub, yaşayış olunub. Təmirdən sonra mənzilin sanitar qovşağıdır, birlikdədir. Duş kabinanın yeri ayrılıb. Yeri isti poldur, asma tavandır. Ümumilikdə bizdə mənzillər çoxdur bu binada. Ümumilikdə Xırdalanda mənzillərimiz çoxdur. Hər ölçüdə mənzillərimiz var, hər qiymətə mənzillər var. Daha ətraflı mənzillər haqqında məlumat əldə etmək üçün qeyd olunmuş nömrə ilə əlaqə saxlayın. İstər nağd, istər kredit, hər cür evlər var, təmirli, təmirsiz. Əlaqə saxlayın, daha ətraflı məlumat əldə edin. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.